Bugün Ümumdünya Su İtkisi Günü kimi qeyd olunur. Su həyatın əsas mənbəyidir. Lakin iqlim dəyişiklikləri, əhali artımı və qeyri-səmərəli istifadə bu həyatı resursu getdikcə daha da məhdudlaşdırır. Və hazırda dünyada milyardlarla insan təhlükəsiz içməli suya çıxış problemi ilə üz-üzə qalıb. Mövzu ilə bağlı reportajımız var. Azad edilmiş ərazilərdə orada böyük su anbarlarının və su kanallarının çəkilişi nəzərdə tutulur və biz Şərqi Zəngəzuru azad etməklə böyük su mənbələrə yenə də qayıtmışıq, hansılar ki onlar da işğal altındaydı və həm içməli su təchizatı, eyni zamanda suvarma məsələləri böyük dərəcədə Kəlbəcər və Laçın su mənbələri hesabına təmin ediləcək. Və bu yaxınlarda Kəlbəcər, Laçın rayonlarında olarkən mənə layihə təqdim edildi. Meliorasiya və su təsərrüfatı deməli Səhmdar Cəmiyyəti tərəfindən içməli suyun Azərbaycanın Aran bölgəsinə qədər gətirib çatdırması layihəsi də var. Yəni bu böyük dərəcədə içməli su ilə bağlı olan problemləri həll edəcək. Qarabağın azad olunması Azərbaycanın şirin su ehtiyatlarına strateji və həyati əhəmiyyət daşıyan təsir göstərib. Tərtər çay, Həkkəri çay, Bazar çay, Oxçu çay kimi mühüm çaylar, eləcə də Sərsəng və su qovuşan su anbarları kimi ölkənin əsas şirin su mənbələri bu bölgədə yerləşir. İşğal dövründə bu su mənbələri üzərində nəzarətin olmaması məqsədli şəkildə yaradılan quraqlıq problemlərinə səbəb olmuşdu. İşğaldan azad edildikdən sonra isə həmin su ehtiyatları yenidən Azərbaycanın tam nəzarətinə keçib. 21-ci əsrin su müharibələri dövrü kimi dəyərləndirilməsi və iqlim dəyişikliyi bütün ehtiyatların nəzarətdə saxlamaq zərurəti yaradır. Bəs maraqlıdır, bugün ölkə ərazisində şirin su ehtiyatları ilə bağlı son vəziyyət necədir? Ölkəmizin şirin su ehtiyatlarının böyük hissəsi transsərhəd çayların payına düşür. Bundan başqa, ölkə ərazisində formalaşan yerüstü su ehtiyatları əsasən çaylar, göllər, buzlaqlarda cəmlənib. Həmçinin məhdud həcmdə yeraltı şirin su ehtiyatları da mövcuddur. Respublika ərazisində 140-a yaxın su anbarı var. Onlardan biri Ceyranbatan su anbarıdır. 186 milyon kubmetr su həcmi var. Abşeron yarımadasının 70%-ni şirin su ilə təmin edir. Burada əsasən suyun emal prosesini icra edirik. Belə ki, göldən götürülmüş xam suyu biz bu qurğu vasitəsilə qurğularda ultrasüzgəc tipli modullardan suyu təmizləyərək 30 nanoya qədər, yəni 10 üstü -9-a qədər emal eləyərək tam içməli hala gətirib təmiz su anbarına ötürür və oradan da əhaliyə verir. Gün ərzində yay rejimində 570 min kuba qədər su emal eləyə bilirik. Qış rejimində tələbatdan asılı olaraq bu rəqəm dəyişir. Hal-hazırda qış rejimində olduğumuza görə hardasa da 350-400 min kub su istehsal eləyirik. Naxçıvan Muxtar Respublikasında isə vəziyyət bir qədər fərqlidir. Yağıntıların azlığı və temperaturun artması çaylar və su anbarları üçün ciddi risklər yaradıb. Son bir ildə su həcmi əvvəlki göstəricilərlə müqayisədə kəskin fərqlənir. Uzunoba su anbarının ərazisindəyik. Bu anbar vasitəsilə Naxçıvan şəhəri, Babək şəhəri, eyni zamanda Kəngəli rayonunun bəzi əraziləri suvarma suyu ilə təmin edilir. Anbarın ümumi tutumu 7 milyon kubmetr olmasa baxmayaraq hazırda burada 1,6 milyon kubmetr su mövcuddur. Bu da adı çəkilən ərazilərə suyun verilməsində çətinliklər yaradır. Tək bu anbar yox, Muxtar Respublikada fəaliyyət göstərən digər anbarlarda da vəziyyət eynidir. Naxçıvanda müxtəlif ölçülü 31 su anbarı fəaliyyət göstərir. Bu anbarların ümumi su tutumu 301 milyon kubmetrdir. Lakin hazırda anbarlarda cəmi 60 milyon kubmetr su ehtiyatı mövcuddur. Bu göstərici normadan xeyli aşağıdır və regionda su qıtlığının kəskinləşdiyini göstərir. Şəhərini qidalandıran Bənəngər su anbarında da vəziyyət həddindən artıq çox aşağıdır. 17 milyona qarşı 1,4 milyon kubmetr su mövcuddur.
anbarda. Bu da bildiyiniz kimi həm Sulfa şəhərinin içməli suyunda, həm də suvarmada aktiv istifadə olunan bir su anbarıdır. Lakin Əlincə çayına daxil olmaların çox aşağı olması, hal-hazırda orada daxil olan anbara ümumiyyətlə su daxil olunmur. Hövzədə olan sudan isə kapitajlardan yalnız içməli su kimi istifadə olunması nəzərdə tutulubdur. Respublikanın ən böyük su anbarlarının Kür çayı üzərində olduğunu nəzərə alsaq, burada vəziyyət bir qədər dəyişir. Belə ki, Kür çayı Azərbaycan Respublikası ərazisinə daxil olana qədər Gürcüstan ərazisində ciddi çirklənməyə məruz qalır. Onun sularına bir çox iri şəhərin sənaye və məişət tullantıları qarışır. Lakin ən mürəkkəb ekoloji şərait Tbilisi şəhəri ərazisindədir. Kürün sağ qolu olan Xıram çayının suyu təhlükəli kimyəvi birləşmələrlə zəngindir. Xıram çayının qolu olan Debit Ermənistan ərazisindən başlanır. Onun hövzəsində iri əlvan metallurgiya, kimya, yeyinti və yüngül sənaye müəssisələri olan Hamamlı, Böyük Qarakilsə, Allahverdi və Calaloğlu şəhərləri yerləşir. Bu şəhərlərin məişət və sənaye çirkab suları Debit çayına axıdılır. Araz çayında yaranan ekoloji vəziyyət Kür çayından da təhlükəlidir. Onun sol qolları olan Aşağı Axta, Ellər və İrəvan şəhərlərinin məişət, sənaye çirkab suları, Oxçu çayı isə Qafan, Qacaran, dağ mədən sənayesinin tullantıları qəbul edilərək Araz çayına axıdılır. Gürcüstan və Ermənistan respublikalarının ərazisində ciddi çirklənməyə məruz qalan Kür və Araz çayları ölkəmizin ərazisinə daxil olduqda artıq çirklənmiş olur. Salyan şəhəri yaxınlığında çaydan götürülən su nümunələrinin analizi də göstərir ki, son 50 ildə çay suyunun minerallığı 3 dəfədən çox artaraq 1020 mg litr təşkil edib. Əvvəllər çay suyu hidrokarbonat sinifinə və kalsiyumlu qrupa daxil olduğu halda hazırda sulfatlı natriumludur. bugün Azərbaycanda şirin su qıtlığı yaşanmasa da dünyada baş verənlər bu problemin yaxın gələcəkdə ölkəmizdən yan keçməyəcəyini göstərir. Bunu faktlar deyir. Ümumdünya Səhiyyə Təşkilatının hesablamalarına görə təhlükəli su və zəif kanalizasiya sistemi səbəbindən dəqiqədə 3 nəfər dünyasını dəyişir. Onların əksəriyyəti uşaqlardır. Bugün dünyada buzlaqların 90%-dən çoxu qlobal istiləşmə səbəbindən əriyir. Hər 10 saniyədə su damlayan kran ildə 1000 litrdən çox su sərf edir. Bu faktlar dünyada şirin suyun nə qədər əhəmiyyətli olduğunu bir daha göstərir. Hazırda dünyada təxminən 2,1 milyard insan şirin sudan məhrumdur. Bu isə hər 4 insandan birinin sağlam suya çıxışının risk altında olması deməkdir. Su qıtlığından ən çox əziyyət çəkən regionlar əsasən Orta Şərq və Şimali Afrika ölkələridir. Kiçik quraqlıq belə bu regionlarda ciddi su böhranına səbəb olur. Bir çox ölkələr suya olan tələbatı ödəmək üçün dəniz sularının şirinləşdirilməsi, tullantı suların təkrar istifadəsi, həmçinin kənd təsərrüfatında damcı suvarma sistemləri kimi müasir texnologiyalara üstünlük verir. Bəli, bugün suyu bolluq içərisində istifadə edənlər də var, bir damlasına möhtac olanlar da. Amma bir həqiqət dəyişmir. Həyatın mənbəyi olan sudan qənaətlə istifadə etmək vacibdir. Su həm həyatdır, həm inkişafdır, həm təhlükəsizlikdir. Ona görə bu məsələlərə belə laqeyd yanaşmaq olmaz. Ayşən Cümşudova, Bağır Kərimov, İlham Vəliyev, Ağali Rəhimov, ASTV xəbər.